44 günlük vətən müharibəsinin şəhidi, baş leytenant Nəcəfov Cəmil Nəcəfoğlunun anım günüdür. Şəhidin xatirəsi məzarı başında yad edildi. Tədbirdə Binəqədi rayon icra hakimiyyətinin nümayəndələri, şəhidin ailə üzvləri, şəhid ailələri, döyüş yoldaşları iştirak etdilər. Cəmil Nəcəfov 24 iyun 1993-cü ildə Bakıda doğulub. 1999-2007-ci illərdə orta məktəbdə təhsil alıb. Daha sonra Cəmil Cəmşid Naxçıvanski adına hərbi liseyə daxil olub. Liseyi bitirdikdən sonra Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbinə qəbul olub. Hərbi məktəb Təbii müvəffəqiyyətlə bitirən Cəmil baş leytenant rütbəsi alıb. O 2016-cı ildə aprel döyüşlərində ön cəbhədə iştirak edib. 2020-ci il sentyabrın 27-sində başlanan vətən müharibəsində Füzulinin azadlığı uğrunda gedən döyüşlərdə vuruşub. Cəbrayılda döyüş tapşırığını yerinə yetirən zaman şəhidlik zirvəsini ucalıb. Oktyabrın 6-sında danışdım. Dedi ki, axırıncı dəfə. Daha doğrusu dedi ki, biz gecik qabağa, sivəzitəcəyik baba. Sonra sizə zəng edəcəyəm. Vaxt edib bir əlaqə saxlayacağım. Ondan sonra isə ayın 16-sı oğlum isə şəhid oldu. Oktyabrın 3-ündə Cəmil zəng eləmişdi. Dedim, mama nə edirsən? Səsi boğuq gəlirdi. Dedi ki, mama nə edirsən? Dedim, heç nə. Bala, mən də tibb bacısı işləyirəm xəstəxanada. Dedim, mama evə gedəndə bir bayraq alarsam. Bayrağın yanında bir türk bayrağı da alarsam. Gətirdi, o eyvanı ilə bəzədik, düzətdik, qoyduq. Şəkillərini çəkdim o uşağımın şəkillərindən bir yerdə. Göndərdim ona, bu nəvələrimlə, qızımla ki, biz bayrağı asmışıq biz. Həmişə deyirdi ki, mama, mənim əsgərlərimə bir şey olsun, mən onun analarına nə cavab verə bilərəm? O, həqiqətən vətən uğrunda qəhrəmancasına şəhid olan qardaşlarımızdan biridir. Bugün burada toplaşmışıq, onun bir daha şəhid olduğu günü qeyd etmək üçün və mən bütün ordu mənsublarının adından bütün şəhidlərimizə Allahdan rəhmət diləyir və onların məkanlarının cənnət olmasını arzulayıram. Qeyd edək ki, baş leytenant Nəcəfov Cəmil Nəcəfoğlu ölümündən sonra Qarabağ ordeni, vətən uğrunda və Cəbrayılın azad olmasına görə medallar ilə təltif edilib.